Başladıq yenə yekə bir trekə. Sözləri yazıb salaram hamını bloka. Əlim o saat gedir stolun üstdəki Glocka. Dostum əlimdən Glocka alıb atır kloka. Çoxunun dili uzanıb, fikir verirəm. Zəifsiz, hamınıza bir-bir deyirəm. Mənlə dirəşməyin, görürsüz alınmır, hamınızdan bezirəm. Azərpin içində tək başıma gəzirəm. Məndən başı baş çıxmağa göt lazımdır. Məndən dirəşmək istəyən görün hansıdır. Rapdən əl çəkmərəm, çünki hip-hop damarlarımdan axan qanımdır. Cır cındırlar məndən dirəşi. Başını qırxıb buraxıram, qabağımda titrəşir. Uduzmağa mənə dirəşənlər öyrəşir. Mənim yanımda olanlar hip-hopı öyrənir. Qabağıma biri çıxdı, görürəm möhkəmdir, öndədir, ölməzdir. Bu güya mənə rapi öyrədir, özünü göstərir, üzünü göstərmir, gizlədir. Güvənirəm mən bu özlərimə, öz sözlərimə. Mən olmayan ədəbiyyatı bu göstərmə. Sözləri videoyu götür, bir də mənə özənmə. Rapə meyxana qatıb öz kayfında bəzətmə. Bu iki şeyi bir-birinə bənzətmə. Bənzədəcəm mən səni bir itə. Düzgün danış məndən ifritə. Ritmə işləyib vuracam göt və iynə. Sənsə hip-hop haqda heç nə bilmə. Önümdə biri var, deyir, burax məni, rap eləyə bilmirsən, tək başıma udaram səni, uşaqlar, sabah hazır olsun bunun qəbri. Bunu otağa atıb salacam güclü bir bəbri. Tanrım, səbir ver mənə bunların əlindən. Güya ölürəm bunların dərdindən. Danışmayın mənə bu qəhbənin dəfnindən. Bəzi reperlərin səsi gəlir mənə dərindən.